qollarının, mən onu deyim ki, elə yeri gəlmişkən deyim də, Laçına qayıdış məsələsində ya bizim bildiyimiz, bilmədiyimiz səbəblərdən ola bilər ki, onlar bu eləyə bilmirlər. Yaxud da istilə bir monopoliya, yəni ölkənin hər yerində monopoliya var. Burada da hara gedirsən, məsələn deyir, Bakı abadlıq gərək icazə verir. Bakı abadlıqda deyir ki, heç sənin ata-baba evini sənə sənədlə vermirəm, yaxud da əmlak kimi vermirəm. Çox maraqlıdır. Ola bilər, mən başa düşürəm, bu prosedurları yaxşı bilirəm. Məsələn, tutaq ki, mənim dədə-baba evidir, mən ora qeydiyyatlıyam, ailə üzvləri. Bizim o evin sənədini təzə vermək, nə qədər başqa açıq olsa, deməli 3 aydan 5 aydan, deyirlər, bilinmir. Bax, bu sual doğurur. Sonra, məsələn, tutaq ki, kimlərsə... Həm də o sənəd olmalıdır ki, insanlar əmin olaraq ora bir müəyyən də miqdarda özləri bir vəsait qoysunlar, düzəltsinlər, deyilmi? Bir sərmayə qoysunlar o evə. Əgər bu sənədi olmayacaqsa, sabah bilmirsən axı, heç nə güvən etibar yoxdur. Və ona görə o rahatçılıq olmamağı, o qeyri-müəyyənlik ümumiyyətlə insanları incidir. Və bunu ən azından müvəqqəti sənədlər vermək olar, deyil mi? Doğrudur. Bələdiyyələr yaratmaq olar, müvəqqəti sənədlər vermək olar. Hə, sonra bu, necə deyərlər, mübahisələndiriləcək, sonra bu məsələlər necə həll olunacaq, o artıq gələcəyin işidir. Amma hər bir halda sizin əlbizdə bir kağız parçası olmalıdır. Öz ata-baba yurdunuzu qeydiyyata alınmışsınız. Sizin əlbizdə müvəqqəti də olsa bir sənəd olmalıdır. Təkcə evlərdən getmir, söhbət. Məsələn, tutaq ki, Laçında bir deməli, market açıblar. Orada da gedirsən ki, adamlar da boldu da. 3000, dedim ki, bərpa ilə məşğul olanlar və 1000 nəfər də Laçında qayıdıbsa, bir qonaqları da götürəndə Laçında şəhərdə elə bir 4000-5000 adam bugünkü yaşayır da. Gedirsən orada rahat market açıblar. Bunu xidmət yaxşıdır. Qiymətlərdə də cüzi müəyyən bahacılıq var ki, yollar olmamalıdır. Səbəbindən. Bahacılıq ümumiyyətlə olmamalıdır. Orada Araz market açılmalıdır, sonra Bravo market açılmalıdır. Yəqin bu il ərzində açılar, qiymətlərdə sabitləşmə gedir. Həm də o yol nizama düşəndən sonra yəqin qiymətlər yaxşı olur. Amma məsələn tutaq ki, kimsə maşın təmiri. Bunu bəlkə də hökumət nümayəndələri bilmirlər. Kimsə maşın təmiri üçün hansısa bir gedib yerdə açmaq istəyirsə, qeyri-mümkündür. Bakı abadlığa deməlisən, onun da nümayəndələri də gərək kimləsə icazə almalıdır. Yaxud da kimsə, məsələn, mən başa bu İHŞ obyektləri sayılır da. Yəni bu İHŞ obyektlərinə nə problem var? Məsələn, çayxana da açmalıdır. İnsanlar çünki gedir bir-birinə görüşmək üçün harasa dəvət edir. Bir yerdə bitkə çörək yemək istəyirlər. Yəni yaxud da hansısa bir gedən qadınlar da gözəllik salonu lazımdır, bərbərxana lazımdır. Bunları açmaq üçün indi düz də eşitdik ki, son vaxtlar şikayətlər çox olduğuna görə Bakı abadlıq orada bu işləri görürdü. Bunlar da açığını deyim, kimsə məsələn deyə bilmirlər, mən açığını deyim, çünki bu bizim işimizin xeyrədir. Elə Bakı abadlıqdan alıb Laçında bir hüquqi bir şəxs kimi belə deyim ki, qurmaq istəyirlər ki, yəni ki, Bakı abadlıq yox, Laçının özündə abadlıqla məşğul olan bir infrastruktur yaradırlar. Bu yaxşı bir əlamətdir. Orada olsun, Laçında olsun, onsuz da Laçın uğrunda bütövlükdə bu torpaqlarımızın işğaldan azad olunmasında bütün ölkəmiz bir xalq olar, bir ordu olaraq vuruşduq, şəhid verdik, qazilərimiz oldu, müharibə iştirakçıları oldu. Yəni Laçını mən demirəm Laçınlılar üçün. Laçın bizim xalqımız üçündür. Kim istəyirsə hər birinin halal xoşu olsun, gəlib orada torpaq da ala bilər və almaq hüququ var, şəhərdə yaşamaq hüququ var. Çünki orada istənilən bir Azərbaycan ailəsinin bu torpaqlar uğrunda qan tökür. Hər birinin hüququ var ki, Laçında da yaşasın, Şuşada da yaşasın, Kəlbəcərdə də yaşasın. Bütün bu yerlərdə, məsələn, mən dəvət edirəm ki, insanlara belə məhdudiyyət qoymasınlar. Olsun o siz dediyiniz kimi, siz burada oturub həqiqətən duyursunuz ki, müvəqqəti olsun. Da, 3 ilin sənəd versinlər ki, 3 ildən sonra biz əsl deməli o Azərbaycan qanunlarına uyğun olan mülkiyyət hüququ verəcək, əmlak hüququ verəcək, bələdiyyələr yaradacaq, torpaqları böləcək. Bəli, bunlar olunmalıdır. Amma sanki bir o monopoliya Azərbaycanın hər yerində yoxdur. Mən açığın deyim ki, hər addımda duyulur. Məsələn, Bakı abadlıq deyim də, açığın deyim. İndi onların kifayət qədər müsbət işləri var. Çünki biz açıq deməsək, alınmayacaq heç bir şey. Kifayət qədər müsbət işləri var. Tanıyıram da hamısını onları. Hamısını tanıyıb. Demək, gedirsən tutaq ki, bax, bulvarda sən çay içirsən. Mən başımıza gələn deyirəm, hamının. Deyir ki, yox, burada gələsən şikalad almalısan, 5 manat verməlisən. Bakının Laçına köçürmək istəyirlər. Halbuki orada bəlkə də pulsuz verməlidirlər, Bakı Laçına gələn qonaqlara. Sən orada verməsən... O qədər cəlbedici olmalıdır ki, bizim o region, o tərəf. O qədər cəlbedici olmalıdır ki, insanlar nəyin bahasına olursa olsun, orada yaşamağa can atmalıdır.
biraz paytaxtda boşalar, biraz digər rayonlarımızda necə deyirlər, biraz o insanların o sıxlığı səpələnər də yəni. Öz torpağımız deyil. Biz əgər bu günləri 1 manatlıq malı gətirib Laçında 10 manata satsaq, heç kəs ora getməyəcək. Biz bunu, bu o həqiqətdir də, bunu unutmayaq. İnsanlar yaxşı yaşayış üçün gedəcəklər ora. Hər bir şərait var, ölkə rəhbəri də diqqət yetirir, amma mən istəyirəm ki, ölkə rəhbəri nəzərinə çatdırım ki, Laçının bərpasında nə qədər o pul vəsait xərclənsə də, nə qədər ölkə rəhbəri diqqət yetirsə də, o sonraki pillələr gəlir də etaplar, ikinci şəxs, üçüncü şəxs, sonra sıravilər. Sıravi kimdir? İcraçıdır da. Allah sıravi iş icraçısı olsun, fəhlə olsun, fərqi yoxdur. Ona nə deyirlər, onu yerinə yetirir də. O insanlar ki, məsələn, Laçında yaşamayır, lap belə odalovdur da, gedir hansısa bir işi görmək istəyir. Mütləq Laçında yaşamış, Laçında işləmiş, Laçının tanıyan, Laçınların tanıdığı, indi tutaq ki, 40 yaşı var, 50 yaşı var, 60 yaşı var, hətta 70 yaşı var. İnsanları ya ictimai əsaslarına cəlb eləmək lazımdır, yaxud da onlara olsun da, bayaq dedim, 1400-1500 manat kimə verirsənsə, sən buna lap evində gedib yaşayırsa, əlavə Bakıdan gətirmək, onları insanları cəlb elə, 500 ver, 600 ver, 1000 manat ver ki, bu insanlar sənə məsləhət versinlər, tövsiyə versinlər. Məsələn, Laçında, Laçın bulvarında Bakı abadlı 5 manat deyir. Məsələn, mən də oturmuşam, deyir 5 manat. Mən deyə bilərdim ki, çay gətir. O deyərdi ki, 5 manatını ver. Təbii ki, verməlidir. Ya deməlidir ki, dur, onda da mən başqa söhbət eləməliydim. Ya da ki, elə deməlidir ki, hər şeyin xatirinə biz bu nöqsana gözümüzü bağlayalım. Çünki bu artıq o bağçılıq deyil, bu artıq... Belə deyim ki, o Laçını azad edənlər, Laçın sakinlərə bir belə deyim, həqarətdir, bir yuxarıdan aşağı baxmadır ki, Bakı abadlıq, sən lap bərk gedən ol, sən nə qədər sən deməli öz adamlarına, sən obyektləri də verirsən, sənətləşdirirsən də, amma başqa bir adam gəlib mən, orada mən başqa bir ifadə tapamıram ki, yəni bu nöqsanlar var hamısı Laçında. Görünür ki, ümumiyyətlə, bu necə ki, mən bayaqdan deyirəm ki, belə olmalıdır. Əgər onu dərk eləməyən məmurlarımız varsa, onlar Azərbaycan düşməndilər. Azərbaycanı istəyən adam bu günləri mən bir jurnalist olaraq fikirləşirəm ki, mütləq şəkildə o region o qədər cəlb edici olmalıdır ki, sabahları deyirik, danışırıq, deyirik ki, burdan necə deyərlər, Şuşaya köç olacaq, digər ərazilərimizə, işğaldan azad olmuş ərazilərə insanları köç eləyəcəklər. O qədər cəlb edici etmək lazımdır ki, onları orada işlə də təmin etmək lazımdır. Həmin burada dediyimiz paytaxtda, nə bilim, 5 manata olanı orada 3 manata, 2 manata satmaq lazımdır. Ki, o insanlar orada daha cəlb edici gəlsin, getsinlər, orada yaşasınlar. Biz nə edirik? Siz əgər bunun qarşısını bu yolla almağa çalışırsınızsa, olacaq, proses gedəcək, amma çox ləng gedəcək. Yəni, bu prosesin qarşısını almaq olmaz, mümkün deyil. Mənat xanım, qarşısını almaq mümkün olan deyil, təbii ki. Məsələn, tutaq ki, bizim cəmaat indi, əvvəldə sizin ekrandan dedik, Alxaslı kəndi haqqında biz danışdıq və o cəmaat bu ekrandan eşidəndə yüzlərlə insan sanki bir ruh yüksəkliyi yarandı. 40 nəfər, 50 nəfər ailəli isə bu yayda getdilər, orada yaşadılar. Mənə soruşurlar, mən tanıyıram da böyük əksəriyyətin, telefonla da olur bizim söhbətlərimiz. Görüşlərimiz də olur. Bu məqamlar elədi ki, Məlad xanım, inandırım ki, hamı bilməlidir bu məqamları. Məsələn, Alxaslı cəmaatı var, Qoşasu cəmaatı var, tutaq ki, Minkənddir, Güləbirtdir, kəndlərin adını hamısını əzbər saya bilərəm, fərqi yoxdur. İnsanlar gedirlər ora, arısını apardılar. Tutaq ki, bu il əvvəlcə yağışlar oldu, sonra istilər oldu. Yəni, Laçında bal demək olar ki, ya minimum oldu, ya da olmadı. Yaxud da kimsə qoyununu aparır, kimsə malqarasını aparır. Deməli, bizə deyirlər ki, bax tutaq ki, 123 kənddən 45 kəndi Laçında saxlamaq istəyirlər. İndi bu ideyanın üzərinə kimsə gəlmişdir. Görürlər ki, səhv ideyadır. Deyirlər ki, bu baş tutan deyil də. Həqiqətən də baş tutan deyil. Amma insanlar deyirlər ki, biz gedirik öz kəndimizə. Biz sizdən tutaq ki, bir dənə işıq çəkin, elə bir böyük xərc tələb edin. Bir də bizim yolumuzu, elə dədə-baba yolu çəkin, heç asfalt lazım deyil. Biz gedək, öz evimizi bərpa eləyək, çadırda yaşayaq, necə olur olsun yaşayaq, mal qarı ilə məşğul olaq, ot biçək, heyvandarına məşğul olaq, balıqçılığına məşğul olaq. Məsələn, Laçının suyu Laçının özünə verilir, qırqızdan gəlir su, bal kimidir. Deməli, nə filtrdən keçir, nə bir şeydən, ola bilər filtrdən keçir, mən bilmirəm. Amma sanki içirsən suyu, Bakıda heç elə ot
saatdır, o tamda Laçın suyu yoxdur. Bunu Laçın suyunu sən gətirmişsən, Laçına vermişsən, bu igidlik eləmişsən. Amma nəyə görə kəndlərində sən bir şərait yaratmışsan ki, hələ ki onlar səndən nə qaz istəyir, nə su istəyir, nə bir şey istəyir. Çünki kəndlərimizə su daimi elə öz axarı ilə gəlib də bulaqlarımız olur, çəkib gətiriblər 10 dəfə, 20 dəfə sonra öz aralarında böyürlər. İndinin özündə də əksər kənddə o yollar durur, ermənilər də istifadə ediblər. Bir baraza imkan olmayanda genişləndir, yəni asfalt çəkmək lazım deyil. Bizim yolumuzu orta səviyyədə çəksinlər deyirlər. İşığımızı çəksinlər, fikir versən başqa işini istəmirlər. Suyumuzu özümüz eləyəcəyik. Hətta işıq olmayan yerdə nə var ki, Çinin həmin o belə deyək də o nədir o evlərin üzərində qurulları Güneş panelləri. Nə var ki, alıb qoyub orada işıq da ola bilər. Bir dənə yol olsun, getsinlər orada, deməli, dədə-baba yurtlarını bərk edəsinlər. İmkan versələr elə insanlar özləri yaradacaq. Sonra bizim sahibkarlar var, Avropadan belə indi bir çıxış eləyirik, qulaq asırlar. Avropadan belə məzəyən görürlər ki, nə çətin işdir, biz gələk Laçının özündə, quruculuğunda iştirak eləyək, kəndlərdə də quraq. Biz onu müəyyən xidmət obyektləri açarkən... Bax, danışırıq ki, oğlan müəllim. Deməli, dünənləri bir qonağımız var idi, İlahə xanım, gəldi danışdı. Deməli, qadın deyibdi ki, bizim torpaqlarımız işğaldan azad olunsun, bir iş qadınıdır. Biz orada hər hansı bir işlə, dövlətə lazım olan bir işlə məşğul olacaq və bu adam bilməyərəkdən özünü faş eləyib. Necə? Deməli, gəlib müraciət edib bütün dövlət orqanlarına ki, mən orada tekstil fabrika açmaq istəyirəm və deməli, yataq dəstəri ki, eləmək istəyirəm. Mənim də orada bir xidmətim olsun, yəni işğaldan azad olunma iş yerləri açır. Qadın iş yerləri açmaq niyyətindədir və bu adamı biliblər, başa düşüblər ki, bu adamın yaxşı pulu var. Qadını o vəziyyətə qoyublar ki, bütün şirkətlərində o əlavə 50% pay olduğu şirkətlər olubdur. O şirkətlərdə həmin o heç bir şeyə sahib olmayan və avtomatik olaraq sənədləşmədə sahibkar kimin qeydə alınan həmin o necə deyərlər sərmayədarlar, onlar hamısını qoyublar qadının üzünə. Və qadın bugün bankrot vəziyyətindədir, müflisləşib. Biz deyirik, biz fikirləşirik ki, Azərbaycan dövlət olaraq, yəni əgər insanlarımız həm xaricdə yaşayan, həm Azərbaycanın özündə yaşayan elə gözəl iş adamlarımız var ki bizim, onlara sadəcə imkanlar yaratmaq, güzəşli şərtlərlə. Nə üçün məsələn bir çox dövlətlərdə, tutaq ki, müharibə başlayanda və yaxud da belə fövqəladə vəziyyətlər yarananda, nə üçün hökumət qanuni şəkildə çalışır ki, bir balaca həmin o, necə deyərlər, qaydaları yüngülləşdirsin, güzəşli eləsin ki, cəlb eləmək üçün. Bizdə belə yoxdur. Bizdə hətta hazır gələn adamın əlindən vəsaiti alırlar ki, heç bir iş görməsin.